Mübahisələrin birbaşa həll edilməsi. Yaşayış mənzillərinin icarəsi üzrə məsələlərə baxan idarəyə və ya qısaca olaraq ORT adlanan idarəyə xoş gəlmisiniz. Bu qısa video çarxda sizə kirayə müddətində yaranmış mübahisəli məsələlərin aradan qaldırılması üsulları haqqında danışacağıq. ORT, mənzil sahibləri və icarəçilər arasında yaranmış mübahisələrin mümkün dərəcədə onların özləri arasında həll edilməsini tövsiyə edir. Bu, həm mənzil sahiblərini, həm də kirayəçiləri stresli dinləmə prosesindən yan keçməyə kömək edir. Mübahisəni həll etmək üçün bir neçə vacib məsləhətlər verə bilərik. Mənzil kirayəsi başlamazdan öncə kirayə şərtləri aydın şəkildə müəyyən edilməlidir. Şifahi razılaşmalar qanuni sayılsa da, onların bəzən yanlış başa düşüldüyü və ya unudulduğu hallar ola bilir. Tərəflər arasında mübahisə yarandığı hallarda yazılı müqavilələrin şərtlərinə istinad etmək vəziyyətin aydınlaşmasına kömək edir. Əgər siz mənzillə bağlı nəyinsə düzəldilməsini istəyirsinizsə, qarşı tərəflə apardığınız yazışmaların qeydiyyatını aparın. Müzakirə etdiyiniz məsələyə və tarixlərə dair qeydlər edin. Əgər şifahi müraciətlər problemin aradan qaldırılmasına kömək etmirsə, müraciətinizi yazılı formada edin. Bütün yazılı qeydlərin, mətnlərin və e-mail yazışmalarının surətini saxlayın. Həmin yazışmalarda yaranmış problemin mahiyyət və detalları, aradan qaldırılması üçün mümkün hesab etdiyiniz yollar və nə vaxt aradan qaldırılmasının məqsədə uyğun hesab etdiyinizi göstərməlisiniz. Sonradan mübahisə yarandığı halda bu cür yazışmalara asanlıqla istinad edə bilərsiniz. Standart şərtlərlə tanış olun. Bu şərtlər Saskaçevan əyalətində həyata keçirilən bütün kirayə münasibətlərinə şamil olunur. Həmin şərtlərdə həm mənzil sahiblərinin, həm də kirayəçilərin riayət etmək məcburiyyətində olduqları qaydalar, həmçinin hər iki tərəfin hüquqları qeyd olunmuşdur. Bu standart şərtlər hər bir yazılı kirayə müqaviləsinə əlavə olunmalıdır. Həmin standart şərtlər toplusunu bizim ofisin internet saytından da əldə edə bilərsiniz. Əgər mənzil sahibi və kirayəçi arasında yaranmış mübahisə birbaşa yolla həll oluna bilmirsə, onda siz ORT-yə iddia ilə bağlı müraciət edə bilərsiniz. İddianın edilməsi qaydaları haqqında məlumatı bizim ofisin internet saytından əldə etmək olar. Yadda saxlayın ki, mənzil sahibi və kirayəçi arasında birbaşa ünsiyyət uzun müddətli münasibətin əsasını təşkil edir. Hər bir yazışmanın danışığın qeydiyyatını aparın. Standart şərtlərdə göstərilmiş hüquqlarınızdan məlumatlı olun. Kirayə müddətində yaranmış hər hansı problemlə bağlı açıq və aydın şəkildə məlumat verin. Vicdanlı və açıq ünsiyyət kirayənin uğurlu olmasına kömək edir.